Bina Safxız, Ələkbər market tərəf. Asfalt yola 150 metr məsafədə. 2 sot yarımın içərisində şəxsi tikili evimizin çəkilişinə gəlmişik. Yan tərəflərindən məsafəsi var. Qəşəng geniş həyəti var. Gördüyünüz kimi. Podvalında rahat gəzmək olur. Qəşəng hündür kürsülü evdir. Altı daş hündürdədir. İçəri daxil olduqda koridor hissəsidir. Geniş koridoru, hamam sanzelidir, ayrı-ayrılıqdadır. Evimizin geniş qonaq otağıdır. Kombi xəttinə qədər hər bir şəraiti hazırdır. Həqiqətən qəşəng, gözəl evdir. Allah alana da satana da xeyir versin. Burada birinci yataq otağıdır. İkinci yataq otağı. Sonda isə evimizin mətbəx hissəsi. Evimizin qiyməti 69 min manata deyilir. Reallıq olsa endirim olunacaq.